Hər birinizi salamlayıram, baxırsınız, dəyərləndirirsiniz, çox sağ olun, minnətdarlığımı bildirirəm. Bugün inşallah hazırlamaq istədiyim, deməli bu da bu balığa həm zerkalli sazan deyirlər, həm də Azərbaycan dilində aynalı sazan deyirlər. Mən bu balıqdan bir qazan yeməyi hazırlayacağım. Bunun da əsasən tərkibinə nə vururuq? Deməli bu cəfəri petruşka vurulur, şüyüd vururuq, pomidor vururuq, kartoşka, soğan, nar, duzu istiyotu zövqə görə, abqura əlavə edəcəyik. Və ağ bək pəndir. Yo, Gülüş, nar tam istəyə bilərsən, hə? Hə. Nar tam istəyə bilərsən, hə? Gəl bura, gəl bura. Nar tam istəyə bilərsən. Hər gün o evdə nar tam istəyirəm. Hər gün evdə nar tam istəyirsən, hə? Hə. Oğuz. Sənə təyirəmə kömür yeyirəm. Oğuz, gəl. Nar tam istəyirəm. Bu kartoşkanı bu kestiğimiz tərəfini belə qoymaq məsləhət dögür. Yəni bu yapışacaq, onun üçün biraz dik qoyulur ki, buradan qazana daha az yapışır, yanmır. Mən bir balığa hardasa
2 kilo yarımlıq balıqdır da. Buna qatıram mən 4 dəstə petruşka, 2 ədəd soğan, nar zövqü ilə, pomidor zövqü ilə, 1 dəstə şüyüd. Gülüş narım varım söver. Yok yok bundan mı? Bunu da yağ əlavə eləmirik. Bu demək olar ki öz suyunda pişəcək. O suyunda birbaşa onun qazının suyuna qoyanda bu yanacaq. Ya bir balaca buxarlandırmaq üçün nəsə su olsun içində. Mən yarım stəkan su, bir də abqura. Yarıya qədər də abqura əlavə edəcək. Yaşar bu et sağ. Yaşar. Mən bir saat burada orta hotda qalacaq. Bir saat 10 dəqiqə. Sonra ocaq hazır. Yer büzme abi.
Yer büzməyim dostlar. Burada da əsasən doğdu məli Petruşka Cəfəri də əsasən vırdıq onun tərkibinə. Pomidordur, pəndirdir. Bunlar hər biri. Yəni burada sonunda hə abqura niyə vırıldı? Məsələn balığa. Mən çox vaxt əsasən bu balıqlar ki var, məsələn göllərdə yetişdirilir, çaylarda olan balıqlar var ki, bunlarda həm də süni yolla hazırlanan balıqlarda özünə məxsus iyi olur onların. Məsələn o düzdür, kifalda, kütümdə, dənizdən çıxan balıqlarda olmur şor suda. Amma şirin suda yetişdirilən balıqlarda bir balaca özünə məxsus tamı var. Abquranı ona vuranda amma bir tuş məzəliyi verir, həmçində o iyi, o spesifik iyi ki verir, onu yox eləyir o. Yəni çox dadlı olur, yer büzmək. Siz də eləyin, baxın, abunə olun, like eləyin. Yeni-yeni videolarımız gələcək inşallah. Şirniyyat sevənlər də istəsəz, Xanım Mətbəxdə kanalına da abunə ola bilərsiniz. Görüşər inşallah. Necədir, babak? Babak yox, Sen, muş.